أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Ey iman gətirənlər! Səbr etmək və namaz qılmaqla Allahdan kömək diləyin. Həqiqətən Allah səbr edənlərlədir. Biz sizi biraz qorxu, biraz aclıq, biraz da mal dövlət, insan və məhsul itkisi ilə sınıyarıq. Səbr edənlərə müjdə ver. Yaxşı əməl üzünüzü məşriqə və məğribə tərəf çevirməyiniz deyildir. Lakin yaxşı əməl sahibləri Allaha, axirət gününə, mələklərə, kitablara, peyğəmbərlərə iman gətirən, sevdiyi malı qohum-əqrəbiyə, yetimlərə, kasıblara, müsafirlərə, dilənənlərə və kölələrin azad edilməsinə sərf edən, namaz qılıb zəkat verən, əhd bağladıqda əhdlərini yerinə yetirən, sıxıntı və xəstəlik üz verdikdə, ha belə döyüşdə səbr edən şəxslərdir. Onlar imanlarında doğru olanlardır. Müttəqi olanlar da elə məhz onlardır. Onlar Calutun və onun qoşununun qarşısına çıxdıqda dedilər, Ey Rəbbimiz, bizə səbr ver, qədəmlərimizi möhkəmlət və kafir qövmə qələbə çalmaqda bizə yardım et. Allah hər kəsi yalnız onun qüvvəsi çatdığı qədər mükəlləf edər. Hər kəsin qazandığı xeyir yalnız onun özünə, qazandığı şər də yalnız öz əleyhinədir. Ey Rəbbimiz, unutsaq və ya xəta etsək, bizi cəzalandırma. Ey Rəbbimiz, bizdən əvvəlkilərə yüklədiyin kimi bizə də ağır yük yükləmə. Ey Rəbbimiz, gücümüz çatmayan şeyi daşımağa bizi vadar etmə. Bizi əff et, bizi bağışla və bizə rəhm et. Sən bizim himayədarımızsan. Kafirləri məğlub etməkdə bizə yardım et. Səbr edən, doğru danışan, Müti olan, malından Allah yolunda xərcləyən və sübh çağına yaxın bağışlanma diləyən kimsələrdir. Əlbəttə siz səbr etsəniz, Allahdan qorxsanız və onlar bu saat sizin üstünüzə hücuma keçsələr, Rəbbiniz nişanlanmış 5000 mələklə sizə yardım edər. Yoxsa elə güman edirdiniz ki, Allah içərinizdən cihada çıxanları və səbr edənləri bəlli etmədən siz cənnətə daxil olacaqsınız. Neçə-neçə peyğəmbər olmuşdur ki, bir çox dindarlarla birlikdə vuruşmuşlar. Onlar Allah yolunda başlarına gələnlərə görə nə ruhdan düşmüş, nə zəifləmiş, nə də düşmənə boyun əymişlər. Allah səbir edənləri sevir. Siz hökmən malınız və canınızla sınaqdan keçiriləcəksiniz. Sizdən əvvəl kitab verilənlərdən və müşriklərdən bir çox əziyyət verici sözlər eşidəcəksiniz. Əgər səbir edib Allahdan qorxsanız, bilin ki, bu əzmkarlıq tələb edən əməllərdir. Ey iman gətirənlər, səbr edin, dözümlü olun. Sərhəd boyu növbə ilə keşik çəkin
və Allahdan qorxun ki, bəlkə nicat tapasınız. Yetim həddi buluğa çatana qədər xeyrxahlıq istisna olmaqla onun malına yaxınlaşmayın. Ölçüyə və çəkiyə ədalətlə tam riayət edin. Biz hər kəsi yalnız onun qüvvəsi çatdığı qədər yükləyərik. Söz söylədiyiniz zaman qohumunuz olsa belə ədalətli olun. Allah qarşısındakı əhdə sadiq qalın. Allah bunları sizə tövsiyə etmişdir ki, bəlkə düşünüb ibrət alasınız. Deyil, Allah hər şeyin Rəbbi olduğu halda mən ondan başqa məbud mu axtaracağım? Hər kəsin qazandığı günah yalnız öz əleyhinədir. Heç bir günahkar başqasının günahını daşımaz. Sonra isə dönüşünüz Rəbbinizə olacaq və O, ixtilafa düşdüyünüz məsələlər barədə sizə xəbər verəcəkdir. İman gətirib yaxşı əməl edənlər isə cənnət sakinləridir. Onlar orada əbədi qalacaqlar. Biz hər kəsi yalnız onun qüvvəsi çatdığı qədər yükləyirik. Əgər aranızdan bir dəstəniz mənimlə göndərilənə inanmış, bir dəstəniz isə inanmamışsa, Allah aramızda hökm verənə dək səbr edin. Axı o, hakimlərin ən yaxşısıdır. Sən sadəcə Rəbbimizin möcüzələri bizə gəldikdə onlara iman gətirməməyimizə görə bizdən intiqam alırsan. Ey Rəbbimiz, bizə çoxlu səbir ver və bizi müsəlman olaraq öldür. Musa öz qövmünə dedi, Allahdan kömək diliyin və səbr edin. Şübhəsiz ki, yeryüzü Allahındır. O, qullarından istədiyini onun varisləri təyin edir. Gözəl aqibət müttəqilərindir. Musa ilə olan zəif qövmü isə yeryüzünün xeyir-bərəkət verdiyimiz şərq və qərb bölgələrinə varislər təyin etdik. Səbir etdiklərinə görə Rəbbinin İsrail oğulları barəsindəki gözəl sözü yerinə yetdi. Biz Firavun və onun xalqının qurduqlarını və tikib ucaltdıqlarını darmadağın etdik. Allaha və onun elçisinə itayət edin. Bir-birinizlə mübahisə etməyin. Yoxsa ruhdan düşər və zəifləyərsiniz. Səbr edin. Çünki Allah səbr edənlərlədir. Ey Peyğəmbər! Möminləri döyüşə ruhlandır. Əgər aranızda 20 səbirli kişi olsa, kafirlərdən 200-ünə qalib gələr. Əgər aranızda 100 səbirli kişi olsa, kafirlərdən 1000-inə qalib gələr. Çünki onlar anlamayan adamlardır. İndi Allah sizin yükünüzü yüngülləşdirdi. Çünki O, sizdə zəiflik olduğunu bilirdi. Əgər aranızda 100 səbirli kişi olsa, kafirlərdən 200-ünə qalib gələr. Əgər aranızda 1000 səbirli kişi olsa, Allahın izni ilə kafirlərdən 2000-inə qalib gələr. Allah səbr edənlərlədir. Sənə nazil edilən vəhlərə tabe ol və Allah öz hökmünü verənə qədər səbr et. O, hökmranların ən yaxşısıdır. Səbir edib, yaxşı işlər görənlər istisnadır. Məhz onlar üçün bağışlanma və böyük bir mükafat vardır. Bunlar, sənə vəhy yolu ilə bildirdiyimiz qeyb xəbərlərindəndir. Bundan əvvəl onları nə sən,
nə də sənin qövmün bilirdi. Səbr et. Şübhəsiz ki, gözəl aqibət müttəqilərindir. Səbr et. Həqiqətən Allah yaxşı iş görənlərin mükafatını puç etməz. Qardaşları onun köynəyinə saxta qan ləkəsi sürtüb gətirdilər. Yaqub dedi, Xeyr, sizi öz nəfsiniz bu işə vadar etmişdir. Mənə gözəl səbr gərəkdir. Söylədiklərinizin müqabilində Allahdan kömək diləmək lazımdır. Yaqub dedi, Xeyr, sizin nəfsiniz sizi bu işə sövq etdi, mənə isə yaxşı səbir gərəkdir. Ola bilsin ki, Allah onların hamısını mənə qaytarsın. Həqiqətən də O biləndir, müdrikdir. Onlar dedilər, yoxsa sən özün Yusufsan? O dedi, mən Yusufam. Bu da qardaşımdır. Allah bizə mərhəmət etmişdir. Kim Allahdan qorxsa və səbr etsə, bilsin ki, Allah yaxşı iş görənlərin mükafatını puç etməz. O kəslər ki, Rəbbinin üzünü diləyərək səbr edir, namaz qılır, onlara verdiyimiz ruzidən gizli və aşkar xərcləyir, və pisliyi yaxşılıqla dəf edirlər. Onlar üçün axirət yurdu. Sizdə olan nemətlər tükənəcək. Allah yanında olan nemətlər isə daim qalacaqdır. Səbirli olanlara etdikləri yaxşı əməllərə görə mükafatlarını verəcəyik. Sınağa çəkildikdən sonra hicrət edənləri, daha sonra cihad edib çətinliklərə dözənləri, bunlardan sonra əlbəttə Rəbbin bağışlayandır, rəhimlidir. Günahkarı cəzalandırmaq istəsəniz, sizə nə cəza verilibsə, siz də ona eyni ilə cəza verin. Əgər səbr etsəniz, bu səbr edənlər üçün daha xeyirlidir. Kim doğru yolla getsə, xeyri onun özünə olar. Kim azğınlığa düşsə, ziyanı da onun öz əleyhinə olar. Heç bir günahkar başqasının günahını daşımaz. Biz elçi göndərməmiş, heç kəsə əzab vermirdik. İsmaili, İdrisi və Zülkifli də yada sal. Hamısı səbr edənlərdən idilər. O kəslərə ki, Allah anıldığı zaman qəlbi qorxuya düşər, başına gələnə səbr edər, namaz qılar və onlara verdiyimiz ruzudan Allah yolunda xərcləyərlər. Biz hər kəsi yalnız qüvvəsi çatdığı qədər yükləyirik. Yanımızda haqqı deyən bir kitab vardır. Onlara zülm olunmaz. Gün mən səbr etdiklərinə görə onları mükafatlandırdım. Şübhəsiz ki, uğur qazananlar da onlardır. Səbr etdiklərinə görə onlara mükafatları iki qat veriləcəkdir. Onlar pisliyi yaxşılıqla dəf edir və özlərinə verdiyimiz ruzidən Allah yolunda xərcləyirlər. O kəslər ki, səbirli olmuş və yalnız öz Rəbbinə təvəkkül etmişlər. Sən səbirli ol. Həqiqətən də Allahın vədi haqdır. Qoy axirətə yəqinliklə inanmayanlar səni dindən dönməyə sövq etməsinlər. Oğlum, namaz qıl. Yaxşı işlər görməyi əmr et, pis işləri qadağan elə, başına gələn çətinliklərə səbr et.
Həqiqətən, bu, əzm tələb edən əməllərdəndir. Onun dəlillərinin bəzisini sizə göstərməkdən ötürü, dənizdə gəmilərin Allahın neyməti sayəsində üzdüyünü görmürsünüzmü? Şübhəsiz ki, bunlar səbirli olanlar və şükr edənlər üçün bir ibrətdir. Heç bir günahkar başqasının günah yükünü daşımaz. Yükü ağır olan kimsə öz yükünü daşımaq üçün başqasını köməyə çağırsa və çağırdığı kimsə yaxın qohumu olsa belə, o yükdən heç nə daşınmaz. Sən ancaq Rəbbindən onu görmədikləri halda qorxanları və namaz qılanları xəbərdar edirsən. Kim günahlardan təmizlənirsə, öz xeyrinə təmizlənmiş olur. Qayıdış da ancaq Allahadır. O, böyüyüb atası ilə bərabər çalışmaq həddinə çatdıqda, İbrahim dedi, Oğlum, yuxuda gördüm ki, səni qurban kəsirəm. Bax, gör, nə düşünürsən? O dedi, Atacan, sənə buyrulanı yerinə yetir. Allah qoysa mənim səbirlilərdən olduğumu görəcəksən. Biz ona dedik, əlinə bir dəstə çubuq götür və onunla arvadını vur. Andını pozma. Həqiqətən biz onu səbir edən gördük. Necə də gözəl qul idi. O, daima Allaha üz tutardı. Küfr etsəniz, bilin ki, Allah sizə möhtac deyildir. O, qullarının kafirlik etməsinə razı olmaz. Əgər şükr etsəniz, buna görə sizdən razı qalar. Heç bir günahkar başqasının günah yükünü daşımaz. Sonra Rəbbinizin yanına qayıdacaqsınız. O, sizə nə etdiklərinizi bildirəcəkdir. Həqiqətən O, kökslərdə olanları bilir. Qullarıma mənim bu sözümü de. Ey mənim iman gətirən qullarım, Rəbbinizdən qorxun. Bu dünyada yaxşılıq edənləri yaxşılıq gözləyir. Allahın yaratdığı yer üzü genişdir. Yalnız səbr edənlərə mükafatları hesabsız veriləcəkdir. Səbr et. Həqiqətən Allahın vədi haqdır. Günahının bağışlanmasını dilə. Axşam üstü və sübh çağı Rəbbini həmd ilə təriflə. Səbr et. Həqiqətən Allahın vədi haqdır. Ya onlara vəd etdiyimizin bir qismini sənə göstərəcək, ya da daha öncə sənin canını alacağıq. Onlar axırda bizə qaytarılacaqlar. Bu isə ancaq səbr edənlərə verilir və ancaq böyük qismət sahiblərinə nəsib olur. Əgər Allah istəsə, küləyi sakitləşdirər. Onlar da suyun üzündə hərəkətsiz qalarlar. Həqiqətən bunda səbirli olan və şükr edən hər bir kəs üçün ibrətlər vardır. Elçilərdən möhkəm iradə sahiblərinin səbr etdiyi kimi, sən də səbr et. Onlara əzabın tez gəlməsini istəmə. Onlar vəd olunduğunu görəcəkləri gün, gündüzün bircə saatı qədər qaldıqlarını sanacaqlar. Bu, bir təbliğatdır. Heç fasik adamlardan başqası məhv edilərmi? Biz aranızdakı mücahidləri və səbr edənləri ayırd edib üzə çıxarmaq üçün sizi mütləq sınayacaq və barənizdəki xəbərləri də yoxlayacaq. Heç bir günahkar başqasının günah yükünü daşımaz. Sən təmkinlə səbr et. Onlara
səbr etdiklərinə görə cənnəti bəxş edər və orada geyəcəkləri ipəklə mükafatlandırar. Sonra isə o, iman gətirən, bir-birinə səbr və mərhəmət tövsiyə edənlərdən olmaqdır. Yalnız iman gətirib yaxşı işlər görənlər, bir-birinə haqqı məsləhət görənlər və bir-birinə səbirli olmağı məsləhət edənlərdən başqa.